28 oktyabr 2022-ci il tarixində Cəlilabad rayonu mərkəzi stadionunda rayon gənclər və idman idarəsinin və rayon polis şöbəsinin birgə təşkilatçılığı ilə sağlam bədəndə sağlam ruh devizi altında idmanın kros və gimnastika növləri üzrə respublika yarışlarının rayon birinciliyi keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan edilib. Salam Cəlilabad gəncliyi. İlk öncə tədbirin təşkilatçılarına, əməyi keçən hər bir kəsə Cəlilabad rayon icra hakimiyyəti başçısı Rafiq müəllimin adından təşəkkürümüzü bildiririk. Hər birinizi salamlayırıq. Tədbirdə Cəlilabad rayon icra hakimiyyətinin, rayon polis şöbəsinin, rayon gənclər və idman idarəsinin... Əziz qonaqlar, hörmətli polis işçiləri, bizim əziz gənclərimiz, hər birinizi salamlayıram. Bugün Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi və Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin birgə təsdiq etdiyi əsasnaməyə əsasən Cəlilabad rayonunda da qaçış, kros və turnikdə dartılma üzrə rayon birinciliyi keçirilir. Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin əməkdaşları, İdarə və müəssisələrin rəhbərləri ilə yanaşı, şəhid ailələri, vətən müharibəsi qaziləri və rayon ictimaiyyətinin nümayəndələri də iştirak ediblər. Çıxış edənlər əvvəlcə rayonda idmanın kütləviliyinin artırılmasından ötürü həyata keçirilən tədbirlərdən danışıb, idmançılara uğurlar arzulayıblar. Mən də bütün yarış iştirakçılarımı salamlayıram. Əvvəlcədən də yarışda onlara uğurlar və yaxşı nəticələr arzulayıram. Sonra müxtəlif idman sahələri üzrə idmançılar nümunəvi çıxışlar ediblər. Allah. 20-25 yaşlı gənclər arasında turnikdən dartınma, 1000 metr məsafəyə kros qaçışı yarışları keçirilib. Yarışların qalibləri fəxri fərmanla və hədiyyələrlə mükafatlandırılıblar. Sonda xatirə şəkli çəkilib. Qeyd edək ki, yarışlar Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi və Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin birgə tədbirlər planına əsasən keçirilib. Elməddin Bağırov, Maarif Arifoğlu, Samirə İsmayılova, Cəlilabad.